Siz yadınızdadırsa, aprel ayında da İran İsrailə raketlər atdı, 100-dən çox raket atdı. Orada əsasən İordaniyada, bax bu xəritədə görürsünüz, İordaniyada həm Amerika Birləşmiş Ştatlarının böyük hava hücumundan müdafiə sistemi var. Həm də İran əvvəlcədən bir növ Amerika Birləşmiş Ştatlarını xəbərdar eləmişdi. Necə ki, elə indi də xəbərdar eləmişdi. Orada daha çox zərərsizləşdirmişdi. Amma bu dəfə doğrudan da müəyyən bir hissəsi hədəflərə düşdü və bunu siz deyən kimi təkcə sosial şəbəkələrdə deyil, dünənləri CNN kanallarında da göstərdilər ki, hədəflərə məhz düşür. Əgər apreldə görsənmirdi o hədəflərin düşdüyü, indi düşübdü. Amma zərəri haqqında həm Amerika Birləşmiş Ştatları, həm İsrail eyni mövqeydən çıxış edirlər. Buna bilirsiniz nə deyirlər? Zərərin sinirlənməsi, yəni sərhədlənməsi, yəni az göstərməsi. Yəni ki, cəmi bir fələstinli ölübdür. Bu, özü də Batı şəhəri deyilir, orada ölübdür. Yəni, bundan başqa bir belə zərər görməyib. Hər halda müəyyən zərərlər görsələr də, yəni ki, bu geniş şəkildə İranın fikirləşdiyi kimi deyil. Yəni, 90% o raketlər, geri gəlmişkən raketlərin içərisində ballistik fəttah 2 raketləri də var. Onlar düşsəkdə dağıdıcılıq qüvvəsi daha böyükdür. Yəni ki, bunlar olmayıbdır. Amma düşənlər olubdur. Zərər nə dərəcədədir? Hər iki tərəf müəyyən dərəcədə, onu necə deyirlər, müəyyən bir sinirli, sınırlı informasiyalar verirlər. Siz özü də gördüyünüz kimi, ən azı iki ölkənin üzərindən keçir də bu. Həm İraqın üzərindən, həm İordaniyanın üzərindən. Yəni ki, söhbət proksi qüvvələrdən getmir, İran ərazisindən atırılanlardan gedir. Və bütün bunları... Digər ölkələr üçün də təhlükə yaranmış olur. Təbii ki, burada başqa ölkələr üçün, ən azı İraq və İordaniya üçün burada təhlükə yaranır. Çünki texnologiyada birdən hədəfə çatmır, başqa bir yerə düşə bilər. Yəni ki, bütün bunlar hamısı tamamilə mümkündür. Amma burada söhbət bilirsiniz nədən gedir? İran ərazisindən atılandan sonra, özünüz də siz də qeyd elədiniz, Avropa İttifaqına müraciət edir ki, İsraili dayandırın. Bax, birbaşa sərhəddin olmur. İsrail sənin ərazinə heç nə atmayıbdır. Yalnız sənin proksi qüvvələrinlə, faktiki bir ildir də, 5 gündən sonra bir il tamam olur. Oktyabrın 7-sində başlayıb da hadisələr, keçən ilin oktyabrın 7-sindən. Olmayıb da, amma atırsan. Sadəcə olaraq indiki atışın da səbəblərindən birisi də nədir? Həmasın lideri öldürüləndən sonra, İsmail Haniyə. Və Tehranda sonra, əsas məsələ. İran çox dedi ki, mən cavab verəcəm, cavab yox idi. Pezeşkiyan buna reaksiya da verdi hətta. Dedi ki, bizi aldatmışdılar, sakitləşdirirdilər ki, səbirli olun, qoy atəşkəsə nail olaq. Yəni ki, bu cür istiqamətdə Hizbullah isə Həmasdan daha, İran üçün daha önəmli bir təşkilatdır, yəni biləsiniz. Onun da lideri öldürəndən sonra ki, yəni ki, Livan ərazisində öldürəndən sonra İranın daxilində artıq fundamentalistlər var, istəyir hakimiyyətdə təmsil olunurlar, istəyir cəmiyyətdə isə bir təsir qüvvəsinə tələb edirlər ki, biz niyə cavab vermirik, yəni ki, artıq Nəsrullah da öldürülübdür, İsmail Haniyə də öldürür, İran hələ də sür. Yeri gəlmişkən, Həmasın yetkililəri artıq son günlər, son həftədə mətbuata belə bir sızdırmışlar ki, biz İrandan gözlədiyimizləri ala bilmədik. Yəni, bunun fonunda ona görə də İran... İranı bir zəif həlqə kimi... Bəli, görməyə başlamışdılar. Onu proksi qüvvələr. Biz bilirik də ki, həm Hizbullah, həm Həmas, həm Yəməndəki Husitlər, bütün bunlar hamısı İranın vasitəsində. İran ona görə də bu məsələdə, birincə də öz simasını görək ki, qorumaq naminə bu atəşləri, bu raket saldırısını elədi. Amma ardınca da mən dünənlərdə izləyirdim, beynəlxalq kanallarda hamısında göstərdi ki, İran deyir ki, mən bu barədə Amerika Birləşmiş Ştatları və Rusiyanı məlumatlandırmışam. Görünür, belə bir məlumat verilir ki, ardınca da məlumat bitəndən sonra deyir ki, bizə İsrail cavab verməsin. Yəni, fikir verirsiniz, bir növ belə sanki danışılmış şəkildə İsrail də deyir ki, mən buna cavab verəcəm. İndi İsrailin də cavabı nə vaxt olacaqdır? Netanyahunun çıxışında məlum olur ki, bir vaxt seçəcəklər. Ola bilsin ki, heç cavab olmasın, amma proksi qüvvələrə qarşı, yenə də, hələ də, çünki bilir ki, Hizbullah da artıq lideri dəyişdi, yeri gəlmişdə Nəsrullahın əmsi oğlu oldu və yenidən çox kəskin bəyanatlar ifadə verirlər.